Cənab Prezidentimiz məni dəyərləndirib, Şuşanın azad olunmasına görə medalla təltif. Bizim bu məhkəmələrdə biz zabitlərə qarşı edilən haqsızlığa mən dözə bilmirəm. Mən bilmirəm, mənə çatmır. Mən bunların döyüşdə qohum əqrəbəsini güllələmişəm, öldürmüşəm. Kanalımıza müraciət edən Şirvan şəhər sakini, ehtiyatda olan polkovnik leytinant Fariz Dadaşov bildirir ki, o 21 il ordu sıralarında xidmət edib. 44 günlük vətən savaşında isə yaxından iştirak edib, daha sonra isə öz ərizəsini yazaraq təqaüdə yollanıb. Şikayətçi qeyd edir ki, hərbçi olaraq ev növbəsində olduğundan ona Şirvan şəhər icra hakimiyyəti tərəfindən kiraya pulu verilirdi, lakin sonradan kəsilib. Əlavə edir ki, haqqını bərpa etmək üçün məhkəmələrə üz tutsa da heç bir nəticə olmayıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək onun işinin diqqətə alınmasını xahiş edir. Dəməoğlu Şirvan şəhəri qeydiyyatında hal-hazırda olan bir zabit kimi, ehtiyatda olan zabit kimi mənim yəni bu çıxışım ondan ibarətdir ki, sözüm məhkəməyə, müraciətim cənab prezidentədir. Yəni mən 96-cı ildə Bakı Ali Birləşmiş Komandanlıq Məktəbinə daxil olmuşam. 2000-ci ildə Ali Məktəbi bitirib və xidmətimə zabit olaraq davam eləmişəm. Müəyyən en sayılı hərbi hissələrdə xidmətimi davam etdirərək 2017-ci ildə müraciət edərək ailə vəziyyəti ilə əlaqədar olaraq öz arzu istəyimlə ordu sıralarından ehtiyata buraxılmışam mayor kimi. Buna baxmayaraq cənab prezidentimizin qismən səfərbərliyinə əlaqədar olaraq fərmanına əsasən 2020-ci ildə çağırılmışam. Şuşanın Xocavəndin azad olunmasına görə iştirak eləmişəm döyüşlərdə. Sağ olsun cənab prezidentimiz məni dəyərləndirib, Şuşanın azad olunmasına görə medalla təltif edib, baş nazirimiz Əli Əsədov tərəfindən vətənə xidmətə görə medalla təltif edilmişəm. Yəni mənə bir qaranlıq qalan bir şey budur ki, bizim bu məhkəmələrdə biz zabitlərə qarşı edilən haqsızlığa mən dözə bilmirəm. Mənə çatmır ki, bunlar ya hərbi anlayışları olmadığı üçün, hərbi qanunlardan anlayışları olmadığı üçün bizi beləcə süründürürlər, kiray pulumuzu dayandırırlar. Buna baxmayaraq qanunda xidmət kesmə əsasnaməsində 12-ci maddənin 10-cu bəndində də yazılıb ki, açıq aydın. Hərbi qulluqçu istər xidmətdə, istər ehtiyatda olan hüququ pozulduqda, kiray pulu dayandırıldıqda məhkəmələrə, müəyyən orqanlara müraciət etmə hüququ vardır. İndi bu həyətdə gətirib çatdırıblar. Elə əsas gətirirlər ki, Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin plenum qərardadında qeyd olunub ki, öz arzusu ilə çıxanlara şamil edilmir. Orada açıb oxusunlar, baxsınlar, görsünlər qanunlarımızda nə yazılıb. Açıq aydın yazılıb ki, 10 il xidmət eləmiş zabit kimi öz arzusu ilə uvolt ola bilər, təxris oluna bilər. Həmin şəxslərə ömürlük pensiya düşmür, ev növbəsindən kənarda qalır. Amma mən zabit olaraq 16 il zabit kimi xidmət eləmişəm və 4 il oxuduğum dövr də üstünə gəlir 21 ildən və ömürlük mənə pensiya kəsilir. Açsınlar, oxusunlar, tanış olsunlar bizim o hərbi qanunlarımızla hakimlərimiz. Biz dövlət başçımıza xahiş edirəm, özünüz də demişsiniz ki, lazımı vasitələrlə, yollarla mənə çatdırın, bildirin. Beləncinə bu Şirvan şəhəri icra hakimiyyətinin hüquqşünası tərəfindən, icra başçısı tərəfindən mənə edilən haqsızlığa mən dözə bilmirəm. Mən ancaq bir söz deyim, cənab prezident, mən özümü hətta zabit olaraq vicdanıma sıxışdıra bilmirəm ki, zabit niyə özü özünə intihar eləsin? Mən aşağı təbəqənin intiharına qulaq asıram, baxıram, deyirəm niyə? Hətta bizi də o həddə çatdırıblar. Bu icra hakimiyyəti, məhkəmələr bizi süründürürlər. Xahiş edirəm, cənab prezident, mənə bu işdə köməkliyinizi göstərəsiniz. Qanunda yazılanı istəyirəm. Əgər qanunla mənə düşmürsə, mən onu tələb eləmərəm. Amma bir də cənab prezident, mən onu vurgulamaq istəyirəm. Mən özümə qəsd eləyəcəm. O zaman ki, adını da yerini də demirəm. Onu da inşallah Allahın köməyi ilə necə indi intervyu vermişəm, onun da çəkilişini zamanında apararam. Bilmirəm, mənə çatmır. Mən bunların döyüşdə qohum əqrəbəsini
güllələmişəm, öldürmüşəm. Ona görə mənə qarşı belə haqsızlıq eləyirlər. Mənə çatmır bu.